Xəbər verdiyimiz kimi, Bakının Səbari rayonunda yerləşən İst hostelinin hamam otağında Totu ləqəbli Dadaşova Ləman Əhməd qızı və onun rəfiqəsi dəm qazından boğularaq ölüb. Redaktor Azın məlumatına görə Dadaşova Ləman Əhməd qızı sosial şəbəkə fenomenidir və qısa müddət əvvəl bir çox 18 plus videoları ilə məşhur idi. Daha ətraflı videodan izləyin.